Şuşaya ezam olunan əməkdaşımız Orxan Qurbanov bizimlə canlı bağlantıdadır. Salam Orxan, sabahın xeyir olsun. Buyur, gecədən etibarən yolda nə kimi dəyişikliklər olub, ən son xəbərləri səndən eşidək. Salam Aytan, hər vaxtınız xeyir. Bəli, artıq Laçın-Xankəndi yolunun Şuşa şəhər yaxınlığından keçən hissəsindəki eko aksiyanın 103-cü günü başladı. Bugün də səhər saatlarında, səhər saat 8-də Azərbaycanın dövlət himni səsləndirildi və aksiyanın 103-cü gününə belə deyə etirazçılar start verdilər. Qeyd eləmək istəyirəm ki, dünən gün ərzində ümumilikdə Rusiya Sülh Məramlı Qüvvələrinə məxsus 89 avtomobil, bura həm yük avtomobilləri, həm də minik avtomobilləri daxildir. Aksiya baş verən ərazidən keçid ediblər. Hər iki istiqamətə, yəni həm Xankəndidən üzr Laçın istiqamətinə, eyni zamanda Laçından Xankəndi istiqamətinə Sülh Məramlı Qüvvələrin nəqliyyat vasitələri rahat və maneəsiz keçid ediblər. Və aksiya iştirakçıları da onların bu keçidinə lazımı şərait yaradıblar. Qeyd eləmək istəyirəm ki, gecə səhərə qədər də aksiya iştirakçıları indi olduğu kimi öz mövqelərində Laçın-Xankəndi yolunun Şuşa yaxınlığından keçən hissəsində həm Üzü-Xankəndi istiqamətinə, eyni zamanda Laçın istiqamətinə dayanaraq sivil qaydada Rusiya Sülh Məramlı Qüvvələrinin müvəqqəti nəzarəti altında olan ərazilərimizdə ermənilərin qeyri-qanuni olaraq təbii sərvətlərimizi talan və istismar etməsinə qarşı etiraz aksiyası keçirirlər və artıq 103-cü gündür ki, onlar bu talançılığın, bu istismarın dayandırılmasını tələb edirlər və ən böyük tələblərdən biri də odur ki, bizim mütəxəssislərimizdən ibarət qrupun həmin ərazilərdə monitoring aparmaları üçün şərait yaradılsın və aksiya iştirakçıları bildirirlər ki, nə vaxta qədər onların tələbləri, bütün tələbləri yerinə yetirilməyəcək. O vaxta qədər də onlar burada öz etirazlarını davam etdirəcəklər.